Azərbaycanın xalq rəssamı olan Tahir Salahov dünyasını dəyişdi və təbii ki, bu bizim mədəniyyətimizə çox böyük bir itkidir. Dahi rəssam 93 yaşında Almanya'da rəhmətə gedib. 1928-ci il noyabrın 29-unda Bakıda dünyaya göz açan bizim Tahir müəllim Azərbaycanı bütün dünyada tanıdan və illər boyu ölkəmizin adını uca tutan bir şəxsiyyətdir. Azərbaycan mədəniyyətinə əvəz olunmaz tövbəsini verən Tahir Salahov Fikrət Əmirov və Qara Qarayevin məşhur portretlərini, Mislislav Rastropoviçi əks etdirən rəsim əsərini, Səhər Eşalonu, Rezervuar Parkı, Neftçi və bir çox əl işlərinin də müəllifidir. Onda qeyd edək ki, onun rəsimləri bütün dünyada tanınır və Tahir Salahovun qızı Aydana həsr etdiyi Aydan əsəri isə 2020-ci ilin dekabrın 1-də Londonun Sotheby's Bəhərrac evində nə az, nə çox. Düz yarım milyon dollara satılır. Onda qeyd edək ki, ötən ilin noyabr ayında hal-hazırda siz izləyirdiniz həmin o dediyim əsəri. Salahovun həyat yoldaşı Varvara Salahova dünyasını dəyişmişdi. Xatırlayırsınız, Tahir müəllim onu ən ideal adam adlandırırdı və təəssüflər olsun ki, 6 ay çəkmədi. 6 aydan sonra xalq rəssamımız dünyasını dəyişdi. Onun qızı Aydan Salahovanın bildirdiyinə görə isə Tahir Salahovun nəşi sabah Bakıya gətiriləcək və 1-ci Fəxri xiyabanda dəfn olunacaq. Biz bir daha xalq rəssamımıza, qələmi qızıl olan rəssamımıza görürsünüz həmin o dediyim rəsmi həqiqətən də sözlərlə ifadə edilməyəcək bir gözəllikdir. Bu, onun qələmi möcüzələr yaradırdı və bir daha Allahdan rəhmət diləyirik.